Fövqəladə Hallar Naziri General Polkovnik Kemaləddin Heydarov mərhum Aygün bəylərin övladı Canan Hümmətovanı himayəsinə götürüb. Unikalın əldə etdiyi məlumata görə Nazir Cananın xərclərini qarşılayıb. O, Bakı şəhərində yerləşən 20 sayılı orta məktəbdə 8-ci sinifdə təhsil alırdı. Kemaləddin Heydarov bundan sonra sənətçinin qızının Avropa Azərbaycan məktəbində oxumasını məsləhət görüb və illik təhsil haqqını da ödəyib. Qeyd edək ki, Aygün bəylər Kemaləddin Heydarovun bəstələdiyi bir neçə məşhur mahnının ifaçısıdır. Bunlar Qalanı xatirədir, Özün günahkarsan, İlahi, Nə yaxşı ki sən varsa mahnılarıdır. Xatırladaq ki, Avropa Azərbaycan Məktəbi Kemaləddin Heydarovun oğlu Talih Heydarova məxsusdur.